Zapis gedir. Deməli, biz hara daxil olduq? İndi sizə təkrar göstərirəm. Demək, biz elikt yazdıqda, elikt hissəsində nə çıxır? Mən sizə qrupa, WhatsApp qrupuna da göndərmişəm və orada da qeyd etmişəm alətlərlə bağlı. Demək, indi hansı alətləri bugün keçirik? Tədqiqat və akademik analiz alətləri. Hansı ki, Elixdir, Connected Papers'dir, Perplexity'dir, sonra Notebook AI-dir. Və bizim indi burada yazdığımız Elikt sözünü yazırıq, axtarışa veririk. Elikt sözünü yazıb axtarışa verəndə əslində o tip yanaşmalarla bağlı siz müxtəlif AI alətləri görə bilərsiniz. Yəni o hansı istiqamətdə nəyə xidmət edirsə, ona uyğun artıq Google bizə axtarışda digərlərini də çıxardır. Amma mən sizə bir neçəsini deyəcəm onunla bağlı. Bu Elikt ödənişlidir. Biz keçid etdik və mənim orada limitlərin və s. bitdiyinə görə biz irəli gedə bilmədik. Təəssüf ki, ən aşağı qiymət $10 orada göstəricisi bu səhifənin. Və siz istəsəniz, yəni elmi tədqiqat işinizdə və s. də istifadə edə bilərsiniz. Möhtəşəm bir tətbiqdir. Yəni biri var, çox araşdırırsınız, sonra ədəbiyyat axtarışında olursunuz və s. Bu isə xarici ədəbiyyatlardan tutmuş, yəni bütün dünya ədəbiyyatlarına və s. bu mövzu ilə bağlı tədqiqatları sizin nəzərinizə çatdırır ki, siz onları analiz edərəkdən, həmçinin onun köməkliyi ilə də analiz edib, yəni tədqiqatınızı biraz da dərinləşdirə bilərsiniz. O sizə maraqlı ideyalar, fikirlər də verir. Yəni o $10 ödəməyə dəyər məncə bir elmi tədqiqat işini bitirmək üçün. Sonra nə var burada? Bizə də lazım olan, yəni bizim indi hazırda bircə dəqiqə etdiyimiz isə tarixçədən daxil olub bizə başqa yer verdi. Juston. Bir də var, Justonun bizə təqdim etdiyi Elikt var. Bura da daxil ola bilərsiniz. Bura daxil olduqdan sonra açılan hissədə bu səhifəni təəssüf ki, tərcümə etmək olur. Amma Google Linzadan və s. istifadə etməklə siz tərcümə edə bilərsiniz. Məsələn, mən hazırda bu ekranı Google Linza ilə oxuyuram. Və sadəcə Google Linzanın üzərinə tutmaqla artıq oxuyuram orada tam ingilis dilində olan, tam Azərbaycanlı. Juston AI dərin tədqiqat köməkçisi, yəni burada yuxarıda iri hərflərlə yazılan bu sözdür. Juston AI dərin tədqiqat köməkçisi. Altında yazılıb sətir və sətir təsdiqlənmiş akademik statlarla dəqiq tədqiqatlar əldə edin. Bu söz yazılıbdır. Daxildə burada nə deyir? Deyir, araşdırmaq istədiyiniz mövzunu daxil edin. Və burada aşağıda da deyir, bir neçə pulsuz nümunə ilə araşdırın və nə edə biləcəyinizi kəşf edin. Yəni bu hissədə də aşağıda da onu qeyd edin. Və biz də bura bir nümunə olaraq deyək ki, qeyd etdik. Məktəbə qədər təhsil müəssisələrinin inklüzivliyin pedaqoji əsaslar. Burada da demək, göndər düyməsini vura bilərik. Amma biz hələ ki, qeydiyyat falan olmayıbdır. Yəni, qeydiyyatdan da keçə bilərik. Yəni, qeydiyyatla balaca daxil olmağa çalışaq ki, bircə dəqiqə üzrlü sayıq.
demək, e-mailimizi yazırıq. Bizə özü müəyyən bir parol verir qoruyucu mövqedə. Amma biz öz parolumuzu qeyd edə bilərik. Demək, burada da nə var? Yenə pullu təkliflərdir. İlk 7 günü demək, 2 dollardan 7 gün üçün 2 dollar istəyir və aylıq 39.99 verdik, 40 dollar istəyir. Burada 50% endirimləri var, belə deyək. Aylıq 24.99-a, yəni 25-ə də var. Bunu da necə edə bilərik yoldaşlar? Mən həmişə olduğum auditoriyaya nəyi təklif edirəm? Əgər bu sizin üçün mütləqdirsə, vacibdirsə, siz bundan istifadə edirsinizsə, misal üçün, sözləşib, hamımızın boşaldığı olduğu bir ayı götürə bilərsiniz. 5 nəfər, yəni bu qədər yük bir adama düşməsin deyə 5 nəfər öz aranızda danışırsınız, qeydiyyatdan keçirsiniz, bir dənə kart alırsınız, ümumi bir kart alırsınız, hamınız ora yüklüyorsunuz və həmin kartı Google-da deyək ki, bir hesab, eyni login, eyni parolla qeydiyyatdan keçə bilərsiniz və həmin login və parolu 5 nəfər öz aranızda, yəni kim elmi tədqiqat aparacaqsa, yəni özü öz kompüterinə eyni login şifrə ilə daxil olub, onu idarə edə bilər. Amma başqa birilərinə paylaşmayın ki, haqsızlıq olmasın. Hə, sən almışsan artıq, mən də bunu işlədim məsələsi olmasın. Yəni, dürüstlük olsa, məncə düşünürəm, daha yaxşı olur. Və belə sizin üzərinizə, bir nəfərin üzərinə yük olmaz bu cür alətlərdən istifadə etmək istədikdə. İndi baxaq görək, bu bizi ödəniş sizə aparırmı? Demək, abunəlik tapılmadı. Daxil etdiyiniz poçtu yoxlayın, abunəlik seçimlərinizi araşdırın. Fərqli poçtu yaradın və bağlayın. Aylıq limitsiz 29.99.30 ən populyar, yəni aylıq limitsiz ən sonuncusudur ki 30 dollardır. Bunu da qeyd etdiyim şərtlərlə etmək olar. 5 nəfər, 6 nəfər, neçə nəfər istəsəz bir kartla və bir hesabla idarə edə bilərsiniz. Yaxşı, o zaman geri qayıdaq, ancaq bayaqki hissədən idarə etməyə çalışaq. Bu hissədən. Göndərək, görək bizə nə verir. Burada təbii ki, çox az bir şeylər verəcək bizə. Qısa bir şeylər verəcək. Amma bunun əsası bizə daha çoxunu verir. Və müəyyən bir bizə, belə deyək də, təkliflər də verir hətta. Məsələn, bizə nə deyir? Bizə deyir ki, bu tədqiqata hansı nəşr illərini daxil etməliyik. Məsələn, bizə təklif edir. 1980-2000-ci illər arasında olan tədqiqatlarını götürmək istəyirsiniz araşdırmaq üçün. 2000-2020-ni, 2020-ci ildən indiyədək olanmı və yaxud da bütün mövcud illəri götürmək istəyirsinizmi? Ən sonuncu bütün mövcud illərdir. Siz istəsəniz bütün mövcud illəri götürə bilərsiniz ki, o sizə daha çoxunu verirsiniz və yaxud da köhnə tədqiqatlar nəyimizə lazımdır? Onu bilirik ki, yəni hər bir tədqiqat, hər bir elmi iş özündən öncəkilərin əsasında formalaşır, qurulur və zənginləşir. Məsələn, 2000 və 2020-ci illər arasında olan elmi tədqiqatlar təbii ki, ondan öncəki nəsildən gələnlərin əsasında formalaşıb zənginləşir. 2020-dən bu yana olanlar da 2000 və 2020 arasında olanlar da. Ona görə də biz hamısını deyil də, yəni ora çox bizə lazım deyil təkrar olan bir fikirlərin yığınağı. Misal üçün, daha yaxşıdır ki, 2020-ci ildən bəri olan tədqiqatları, araşdırmaları biz götürürük və təsdiqləyirik. Bu tip addımlar verəcək bizə dəqiqləşmə aparmaq üçün. Agil xanım, burada 39-un üstündən xərc çəkilib 19 dollar yazılır. 24 dollar. Bu nədir bəs? Hansına daxil olmuşsunuz? Justona. Bəli, Juston. Hə, orada endirimlər falan olur da. Mən daha çox aylərdən mən daha çox aylərdən istifadə edirəm və bir çoxlarından da həmçinin ödənişli istifadə etdiyimə görə artıq o bilir ki, mən bunu işlədən biriyəm və buna ehtiyacım var.
müəyyən bir müddət mənə indirim verir, sonra misal üçün siz ilk qoşulanlara daha yaxşı indirimlər verir, nəinki mənə. Bəli, 19 dollar. Bəli, sizlərə daha çox endirimlər, daha çox güzəştlər oluna bilər əslində. Sonra burada nə soruşur? Deyir, hansı növ mənbədən istifadə etməliyik? Akademik jurnallar hökumət məlumat verir, yəni hökumət portallarından falan, misal üçün tutan ki, Təhsil Nazirinin deyək ki, sistemindən, o zaman ikincini götürürsünüz. Akademik jurnallardan birincidir, ikinci hökumət məlumat verir, üçüncü sənaye tədqiqatları və ağız sənədlər dedikdə nəyi nəzərdə tutur? White papers. Təmiz, yəqin təsdiq olmuş sənədlər, dövlət sənədləri, qanunlar və s. nəzərdə tutur, xəbərlər və media nəşrləri və ən sonuncuda yenə də hamısı. Yəni, hamısı üzrə axtarış. Və demək, Aygün xanım, bəli. Mən siz dediyiniz parametrlər üzrə öz tədqiqatımı axtarışa verdim. Ancaq nəticəni mənə göstərmir, ödəniş tələb edir. Bəli, belə olacaqdır. Müəyyən bir, belə deyək də, yəni daxil olanları şirinlikdirmək üçün ilkin bir orada bir şeylər verir. Yəni istiqaməti görürsən və əgər maraqlıdırsa, yəni buyur al məsələsi. İnanırsınız, onun da mətnin başından bir 3-4 saniyə nəsə göründü, dərhal da gizlədilər. Bəli. Təbii ki, yəni belə olacaqdır. Çünki bu saytın yaradılmasına onlar nə qədər xərc çəkirlər, zəhmət çəkirlər və məqsəd də burada pul qazanmaqdır. Yəni kiməsə tək kömək etmə məsələsi deyil ki, burada. Məsələn, tutalım ki, biz yuxarıda göstərilənlərin hamısını da götürə bilərik və yaxud da deyək ki, yalnız məsəl üçün burada götürək akademik jurnalları və təsdiq edirik. Birinci göstərdiyimiz üzrə sağ tərəfdə artıq skan edir, yəni bütün sistemi skan edir və çox sürətli bir yanaşmalar qeyd edib ki, bütün informasiyaları demək araşdırır, yəni dataları toplayır və nəticələri sizə göstərir. Məsələn, sizin verdiyiniz burada bu hissə ki var, bax, indi hazırda fırlanan hissə ki var, sağda olan hissə. Burada mətninizi demək nədir? Mətninizin hər tərəfli analiz edilir. Bax, görürsünüz, artıq bu dediyi kimi mənə qıfıl məsələsi gəldi və 50 dənə bizdə nə çıxdı? 50 ən yeni və təsdiqlənmiş mənbə təhlil etdi. Bax, bu göy yerdə onu yazıbdı. 50 ən yaxşı və təsdiqlənmiş mənbəni təhlil etdi. Burada xülasə veribdi, bir damcı belə deyək də, bizə bir informasiyanı veribdi. Əgər bizim üçün uyğundursa, deyək, bizim məqsədimizə doğru gedən bir məqsəddirsə, o zaman biz artıq bu qıfılı açmaq üçün nə etməliyik? Ödənişə keçməliyik. Demək, bu tədqiqat məktəbə qədər təhsil müəssisələrində inklüzivliyin pedaqoji əsaslarını araşdırır. Tədqiqat bütün uşaqların təhsilə bərabər çıxışını təmin edən pedaqoji yanaşmaların, strategiyaların və təcrübələrin əhəmiyyətini vurğulayır. Məqsəd inklüziv təhsil mühitinin yaradılması üçün zəruri olan pedaqoji prinsipləri və onların tədqiqini müəyyən etməkdir. Gördüyümüz kimi artıq bizi istədiyimiz istiqamətə yönəldir. Və qeyd etdiyim kimi daha çoxunu əldə etmək üçün bir neçə nəfər birlikdə, yəni bu sistemi ala bilərik və işlədə bilərik. Sonra burada digər gördüyümüz simgələr, yəni bunların vasitəsilə də müəyyən bir fəaliyyətləri yerinə yetirə bilərsiniz, amma yenə də bizə dediyim kimi artıq ödəniş və s. və s. demək təklif edəcəkdir. Həmçinin biz nə edə bilərik? Öz işimizi yükləmək məsələsinə gəldikdə də demək, burada nələr var əlavə olaraq? Jaston tərəfindən plagiat yoxlayıcıdır bu. Məsəl üçün, tutan ki, əsərinizi yazmışsınız, özünüz öz əsərinizdə yoxlamaq istəyirsiniz ki, mən nə qədər kənardan götürdüyüm informasiyalar orada varmı, yoxmu? Yəni, plagiata girib çıxmadan özümüzü burada yoxlaya bilərik. Əslində, digər yoxlanan səhifələr də var. Məsəl üçün, Text.ru ilə mən həmişə işləri yoxlayıram, hansı ki, üzərində işləyirəm. Və Text.ru biraz bu müharibədən sonra mənim üçün çətinlik yarandı, amma yenə də Rusiyada bir qohum qardaş olsa oradan ödəmək mümkündür. Yəni, çox ucuza başa gəlir əslində o və işarə sayına görə yoxlayır və çox dəqiq yoxlayır. İşinizin təkrar olunmaz olduğundan əmin olmaq üçün plagiatı asanlıqla aşkar edin və düzəldin. Burada da o yazılır. Tünd qara hərflərlə yazılan altında da o yazılır ki, əmin olmaq üçün yoxlayın. Və burada nə edirik? Burada plagiat olub-olmadığını yoxlamaq üçün buraya mətn daxil edin və faili yükləyin. Burada da o qeyd olunur. Enter text here, upload file to check for plagiarism. Yəni, bura deyir, yükləyin. Buradan da bu hissədə
Demək, bu gördüyümüz ox hissəsindən burada misal üçün mətn yapışdırın. Burada köçürüb copy paste edib yapışdırmaq istəyirsinizsə bu hissədən nümunə mətn, müəyyən bir parça və s. qoymaq istəyirsiniz buradan. Amma tam faylı yükləmək üçün isə faylınızı bura atırsınız. O faylı demək tam təhlil edir, araşdırır və sizdə olan plagiat nə qədərdir, hansı ölçüdədir onu göstərir. Yeri gəlmişdən Text.ru misal üçün sizin pedaqoji universitetin və digər universitetlərin nəzdində olan plagiat yoxlamalarından daha dəqiq yoxlayır. Məsələn, mən üzərində işlədiyim elmi işləri mən Text.ru-da yoxluyordum. Mənə əgər əksik varsa onların üzərində dəyişikliklər edirdim. Tutalım ki, Text.ru mənə yenə də orada deyək ki 4,5, nə bilim 6,2 çıxarılırsa, sizin universitetin plagiat yoxlamalarında və ya Bakı Dövlət Universitetinin plagiat yoxlama şöbələri onu yoxlayıb 2 tam neçə, nə bilim 3,1, 2,8 və s. çıxarır. Az qala tən yarısını. Yəni Text.ru o dərəcədə dəqiq yoxlayır. Burada da dəqiq yoxlamalardır, amma qeyd etdiyim kimi artıq o necə yazılır dəqiq o Text.ru? Onu dən atardınız da. Text.ru T-E-X-T yəni burada yazın. Amma yenə də qeyd edim ki, ondan müəyyən bir miqdar istifadə, onun günlük limitlər məsələsi var. Günlük limitlərlə az-az hissə-hissədə yoxlaya bilərsiniz və müəyyən işarə sayına görə, yəni tam yoxlamayacaqdır. Amma daha dəqiq olanda, daha dəqiq olmasını istəyirsinizsə, o zaman demək keçməlisiniz artıq qeyd etdiyim kimi pulluya və pul o qədər də belə güclü pul istəmir sizdən. İndi bilmirəm, bəlkə müəyyən xarici ölkələr və s. onlara şeylər qoymuşdu axı, nə deyirlər ona, qadağalar qoymuşdu, biraz bu bank köçürmələri ilə bağlı, o zaman kartlar işləmirdi. Əgər yumuşalma varsa, bəlkə də artıq işləyir, yəni öz kartınızdan da keçirə bilərsiniz. Budur, text.ru ekranda görürsünüz, text.ru Servis proverka teksta na unikalisi, yəni həqiqiliyinin yoxlanması mətnlərin. Bu pulludur, eləmi? Yəni, mən bunu pulsuz işlətdiyim illər də olub. Pulsuz işlətdiyim illər də olubdur. Bu, demək, burada mətni qoyursunuz. Ancaq mütləq qeydiyyatdan keçilməlidir, Aygün? Mən qeydiyyatım var, valla bilmirəm. Yəqin ki, qeydiyyatdan keçməyində bu dəqiqə belə də açıqdır, belə də hazırda açıqdır. Siz yoxlaya bilərsiniz, amma müəyyən bir hissəyə qədər yoxlaya biləcəksiniz. Məsəl üçün, tam elmi işiniz əgər 150, 200, 250 səhifəlikdirsə, o zaman təbii ki, siz artıq ödənişliyə keçməlisiniz. Yəni, qeyd etdiyim kimi, bu düşünürəm daha sərfəlidir. Çünki mən bundan özüm illər istifadə etmişəm. İllər uzunu istifadə etmişəm, yəni çox mükəmməldir Text.ru. Sonra, buradan demək, qeyd etdiyim kimi, faylınızı tam olaraq bütöv, Word-dürsə Word, PDF-dirsə PDF burada qoyursunuz. Misal üçün, bunun üzərində qurduqda sizin sənədiniz harada yerləşirsə, onu qoyur bura və onun plagiatlığını yoxlayır. Məsələn, nəyə qoyaq ora? Yine bir şey orada yerləşdirək ki, bircə dəqiqə, bu müəllifi qrupları var, mətni yerləşdirək. Müəyyən bir parça hissə götürək, tamam, buradan götürək. Başka bir şey koydum. Cross point falan. Nümunə verdik resim. Hə, yox, elə budur. İzahını verim. İndi plagiat üçün yoxlayaq.
Yox, hamını ödənişsiz elədir. Bəli, bir parçanı ödənişsiz elədir. Demək, nəticəyə gəlin, birlikdə baxaq. Want to remove plagiarism from text, ders planlar. Plagianı silirsiniz. Plagianı silin, ləğv edin. Hə. Hələ ki, ləğv etməyib, baxaq. Baxaq, görüb bizə nə verdi. Demək, orta plagiat səviyyəsidir. Kiçik dəyişiklər 45%, eynilik 14%. Bir damcı hələ mətndə 2 dəfə yoxlanılıb. Baxın. Özü sistemi 2 dəfə təkrar yoxlayıb və bizə çox qısa zamanda geri dönüş edir. Sonra burada nə var? Bu artıq reklam tərəfidir. 100% plagiarizm mətni əldə edin, orijinal mənasını qoruyun. Biz sizin mətnləri saxlamırıq. Hə, digər bir tərəfdən, bu daha çox iştirakçıları düşündürən tərəfidir. Eləcə də bu mənim üçün də həmişə vacib olubdur. Yəni, adətən AI-lər, yəni süni intellektlər bizim onlara göndərdiyimiz datalar əsasında təkmilləşir və baza toplayırlar. Amma plagiat proqramları bu baxımdan, yəni anonimliyi qoruyur və eyni zamanda demək, müəllif hüquqlarına toxunmur. Və bunun üçün də nə edir? Bizim ona atdığımız heç bir faylın mətnini yaddaşda, yəni saxlayıb, o da ümumi cəmiyyətə falan ötürmək məsələsi yoxdur. Yəni, bundan arxayın ola bilərsiniz, rahat işləyə bilərsiniz. Mən mətni ötürərəm, artıq o düşər internetə, kimsə ondan götürüb istifadə edən məsələsi orada yoxdur. Yəni, heç bir plagiat proqramda teksturda daxil olmaqla bu yanaşma yoxdur. Gördüyünüz kimi, burada artıq dəqiqliylə göstərdi. İndi gəlin, eyni bir şeyi biz yerləşdirək tekstruya. Və yoxlayaq. Bir də burada yoxlamada pro proverka var, yəni pullunun proverkası, bir də pulsuzun. Demək, burada sağ tərəfdə tam detallı şəkildə çıxacaq. Yəni, burada hətta nələr yoxlanır. Baxın, unikalnost hələ gedir orada. Həqiqiliyi yoxlanır. Orfoqrafiya 121 dənə orfoqrafiya. Onu hardan girdiniz? Bu tekstrudur. Bu mənim təriflədiyim tekstrudur. Ora girdim mən də. Kopya elədiniz ora ekrana, sonra hara? Heç nə eləmirsiniz. Kopya edirsiniz, sonra düyməni sıxırsınız. Pro-nu deyil, digərini yoxlanı sıxırsınız. Çünki pro bizə pulluya gedir. Amma pulsuz belə, yəni dəhşət belə dərindən yoxlayır da. Demək, burada SEO analiz simvolların sayını göstərir 1122, probelsiz olan 988, söz sayı 135, yəni biz durub burada sözlər sayına qədər, işarələr sayına qədər hamısını edibdir. Sonra zaspamlenost, vada filan məsələləri bir də görürsünüz orada da faizlərin içərisində çıxır. Spam 56%, su işarələri yoxdur. Simvolların dəyişdirilməsi 101 dənə, baxın, simvol dəyişdirilib. Əslində bu, deyək ki, müəyyən bir kitabın bir hissəsindən, bir parçasının mətnidir, hələ tam, belə deyək, hazır olmayan kitabın. Və burada belə artıq göstərdi ki, işarələr dəyişdirilib. Yəni, götürülmədi hardansa. Burada da görürsünüz, aşağıda da qeyd edin. Bir də burada bir şey var. Bir də görürsünüz, bu sistem hələ sizi gözlədəcək. Misal üçün, baxın, yuxarıda var proverka unikalnost, pajalsta podajdici, görürsünüz, 288, 287, 86. Hələ mənə qədər 284 nəfər, 83, 82, bir qeydir. Mən görün neçənci adamam hələ. Mənə gəlib çatana qədər müddət alacaq. Proya keçəndə isə siz gözləmədə qalmırsınız. Pulsuzda belə gözləyəcəksiniz. O, bəzi yerləri telefonla yığırsınız, danışırsınız. Yığıb danışanda deyir ki,
Gözlədiyiniz üçün təşəkkür edirik. Siz gözləmədə olan 15-ci adamsınız. Sonra başlayın muzika çalmağa. Düzdürmü? Belə bir şeydir burada da. Yəni, hələ gözləmədəyik. 255, 250. Gələ bu geriyə gələ ki, bu unikalness tam bizə faizi verə. Tam faizi verə bizə. Və sonra burada qırmızılı, yaşılı, sizin plagiata sənəd vermişsiniz yəqin ki, özünüz universitetdə. Orada necə ki, qırmızı, yaşıl və s. rənglərlə göstərir, işarə edir ki, burada bu budur və rənglərin ifadəsi, yəni hansı rəng nəyi ifadə edir, altında da izahları verilir. Plagiatdan çıxan sənədinizi, elektron sənədinizi. Burada da belədir. Eyni ilə onun kimi, amma qeyd etdiyim kimi daha dəqiq və daha dərindən yoxlamadır burada. Və burada saytların yerini də göstərir ki, yəni bu filan saytdan və ya filan vəsaitdən, filan səhifədən götürülmə bir yazıdır bu hissələr. Və siz onun üzərində redaktələr edib, onu özünüzünkiləşdirə bilərsiniz rahatlıqla. Sonra təkrar bir də yoxlamaya verirsiniz. Yəni gedib orada plagiata çatıb, sizdə orada imtinalar və digər problemlər çıxana qədər artıq burada yoxlanış olursunuz ki, fikirlər üst-üstə düşməsin. Və çox rahat şəkildə də siz onu edə bilirsiniz burada. Bəs necə düzəldir Yaygün müəllimə? Məsələn, tutar. Düzəlişləri mən hər zaman, yəni əl ilə düzəltmişəm. Yəni klaviaturadan istifadə etməklə o sinonim, antonim məsələləridir. İşarələri dəyişməyə, yəni sizə məsləhət görmürəm. Anında görürsünüz, burada üzə çıxarır. Məsəl üçün tutalım ki, A-lar Azərbaycan dilində də eynidir. Deyək ki, ingilisdə də eynidir. Rusda da eynidir. A hərfi misal üçün tutalım ki, belə deyək də. O zaman keçib, dili dəyişib, A hərflərinin hamısını ingilis dilində vurmaqla düşünürlər ki, plagiat onu tapmayacaqdır, amma işarələrin dəyişdirilməsi kimi qəbul edir. Baxın, zamena simvolu. 101 dənə bu tip işarə. E hərfi də eynidir ingilis dilinə. A hərfi eynidir. Tutalım ki, rus dilinə çevirirlər, bəzən görürsən, Rusun R-sını qoyurlar, çünki Rusun R-sı bizim P hərfimizdir, düzdürmü? Bax, bu tip yanaşmalar edirlər klaviaturadan və düşünürlər ki, olmayacaq da, yapay zəka devrində yaşayırıqsa, təbii ki, bunların hamısını süni intellekt üzə çıxarır və hansı işarənin hara nəyə aid olduğunu da qeyd edir. Ona görə də elə sırf Azərbaycan dilində klaviaturanızı dəyişirsiniz və onu nəzərə alırsınız. Hətta bəzən bu tutulmasın deyə bir yerdə 2 interval vururlar. Yəni məsafə arası, hər söz arasında 2 dənə interval vura-vura gedirlər. Yox, çıxır, hamısı çıxacaq. Hamısı çıxacaq. Bəli. Problem çıxır. Bəli. Gəlin bu yoxlayana qədər biz 91, 90 hələ gedir, 90-cı adamı, 89-cu adamı. Bu geriyə sayana qədər biz artıq keçək digərinə. Demək, yeni tekst əlavə etmək üçün də burada novi tekst sözü var. Buradan qeyd edə bilərsiniz. Gələn heç bir reklamı qəbul etməyin. Amma pulsuzda reklam filan məsələlər də yoxdur. Rahat şəkildə işləyirsiniz və qeyd etdiyim kimi gözləmə məsələsi olmur. Yəni, belə gözləmədə qalmırsınız. Bir növ belə deyim də, sığorta ilə həkimə gedənlər məsələsi var. Bir də özəlilərə gedənlər var. Onun kimi bir şeydir bu da. İndi gələk digərinə. Bu plagiarizm demək, burada bəzi məqamlara mən toxunmadım. Demək, bunu qeyd etdik. Burada da rahat şəkildə, yəni qəşəng araşdırdı, qeyd etdi. Amma daha dərin araşdırmaq üçün təbii ki, daha dərin bir proseslər həyata keçirmək üçün mütləq ödənişli məsələsi olmalıdır. Sonra şəkildə nə var? Şəkil işarəsi olanda. Demək, burada nə deyir bizə? İngilis dilinə bir daha tərcümə edək burada. Just Join tərəfindən AI, yəni süni intellekt, humanize yazılarınızı daha təbii və orijinal səsləndirin. Burada demək, yazıları səsləndirmə məsələsidir. İnsanlaşdırmaq üçün buraya mətn daxil edin və ya faylı yükləyin. Biz faylı yükləyirik bura və faylı səsli şəkildə o bizə verir və yaxud da mətni. Gəlin yenə də mətni götürməyə çalışaq və görək bizə səsli verəcəkmi? We have already analyzed this text. Bizim deyir, analiz olunur bu tekstimiz. Bir daha baxaq.
Yəni belə problemlər olur, təəssüf ki. Yəni belə deyək də, sizin mətnləri səsə çevirir. Yox, mən burada vermişdim məndə. Onda da çox idi. Amma qutardı proverkanı. Tezsin elə bir ki... Tekstruda? Hə, özətini vermişdim də ora. Özət göndərmişdim. Məni, sizi tanışlığım var, yəqin məni geriyə atıb. Mənə o çildə lap axıra qoyur. Düzdür, burada məndə də simvollarda çıxardı qırmızı. Amma qalan obrilərin hamısı 0-0 çıxıb. Sonra bir dənə burada Psevo simbol var. Orada 54% çıxıb, sarı, aranjı. Bir də qırmızı çıxıbdı. 128 çıxıb amma qırmızı. Amma bu birisi yoxlamayla yazdı ki, proverka 100%'dir də. Hansında? Yəni 100% deyir ki, burada da demək, proverka unikalnis. Burada 100% götürübdür. Palçıqlıqla proverka unikalnis təbii. Amma burada yəni xırdapara məsələləri qeyd edir də, əslində. Yəni məndə də belə yaxşı çıxdı da bu şeyi. Bu indi yaxşı sayılır da bunda. Yaxşı sayılır, demək olar ki. Amma yenə də qeyd edim ki, ödənişlisi daha təkmilli və daha güvənli. Adam ödənişdən biraz çəkinir, sonra kartdan pul çıxır. Baxın, nə edirsiniz? Bir dənə kart alırsınız, boş kart, bütün banklar bunu verir sizə, tamamilə pulsuz kart verir sizə. Kaşlyok kimi də, yəni... Rəqqəti qoyursunuz ora pul. Yəni sizə lazım olan qədərini qoyun. İçərisində pul olmadıqca... Çünki o öz-özündən pulu çəkir, ona görə. Bəli, öz-özündən təbii ki çəkəcək, çünki abunəliyiniz var. O stoklamaqda, siz gecikib stoklayanda bir də çəkəcək. Ona görə sizə lazım olan müddət üçün ora pul yüklüyorsunuz, sonra istəməsəz kartınızı ləğv edə bilərsiniz. Və yaxud da banka yaxınlaşanda bank özü sizdən o abunəliyi, öncədən məlumat versəniz, sizin abunəliyinizi dayandıracaqdır. Yəni kartdan da davamlı borç kimi yazmır sonra. Yox, belə bir şey... Yadından çıxar, borç kimi sən belində qalar. Yox, belə bir şey yoxdur. Yenə də yaxınlaşıb abunəliyi, yəni hansı banka, belə deyək də... Məndən elə bir şeydən biraz çəkinənəm mən. Yox, elə bir problem yoxdur. Elə bir problem yoxdur ki, sizi sərhəddə saxlayacaqlar ki, bu sistemə borcunuz var, belə bir şey yoxdur. Sonra, demək, bu ikisini dedik. İndi bu birisinə də baxaq. Bir də əgər tutaq ki, biz buna hər hansı bir məqalən, bizdən məsələn elə jurnallar olur ki, bizdən plagiat kağıdı istəyir. Düzdür, hamısı istəmir, amma özləri yoxlayırlar. Amma elə məsələn jurnallar var ki, onlar deyir ki, plagiat kağıdında göndər. Biz buradan özümüz, o bizə o şeyin analizini verir, hazır verir. Bəli, endirə bilirsiniz, bəli. Onlardan endirirlər, nəzərdə olsa onu da göstərər. Mən aldım da o faizi, mən indi onu baxım görüm hardan endirim. Onlar onu qəbul edəcəkmi? Universitetdən istəyiblər onu. Demək, bunlar... Yox, universitetlər yox. Məsələn, tutaq ki, hər hansı bir jurnal, tezis göndərirsən, məqalə göndərirsən. Xarici jurnallardan söhbət gedir? Yox, xarici yox. Yerlilər çox istəyir. Xaricilər özləri yoxlayır. Onu Pərvanə müəllimə özləri yoxlayırlar. Bilirəm müəllimə. Siz onlara təqdim etsəniz də, onsuz da onlar öz sistemlərini istəyəcək, sizin sistemi qəbul etməyəcək. Bu ondan ötürüdür ki, ora gedib çıxana qədər, bəli. Məsələn, mən Mingəçevirə verəndə, Şərəfət müəllimə, mənə demişdilər ki, plagiat da üstündə verin. Yəni, elə səhifələr var ki, onlar istəyirlər. Amma xarici heç bir istəməyib, xarici özü yoxlayır. Burada da çoxu yeri özü yoxlayır. Yəni ki, siz qeyd etdiyim kimi, bu sizin özünüz üçündür. Özünüz əmin olun, düzdür. Düzəliş aparmaq üçün Pərvanə müəllimə. Düzəliş aparım. Bəli, tamamilə doğrudur. Yəni, bu məqsədlərdir. Sonra, indi baxaq. Yox, məndə də çıxdı. Ancaq 99%də deyəndə, ancaq onu da verdi. Neçə faiz. Bəli, hamısını göstərir. Göstərdi. Hamısını göstərir. Ancaq pulsuz da var, yazılmışdır pulsuz. Hələ ki də müəyyən bir işarə sayına, müəyyən bir müddətə görə, limitiniz bitəndən sonra o sizə verməyəcək onu. Bəli.
artıq gərək ödənişliyə keçəsiniz və dediyim kimi hamınız maşallah elm adamlarsınız, hamınız təhsil sahəsində çalışanlarsınız, davamlı bu sistemlə işləyirsinizsə, yəni aşağı ucuz qiymətlərdə qeydiyyatdan keçərəkdən prosesi həyata keçirə bilərsiniz. Yəni özünüzün bir dəqiq sisteminiz ola bilər. Sonra burada qeyd etdiyimiz bu bir salətlərdən istifadə üçün təəssüf ki, bizdə artıq demək ödənişlər falan istəyəcəkdir. Sonra detektor bu hissəsinə gələk, Rustonun. Demək, bu da AI detektorda AI tərəfindən yaradılan məzmunu müəyyən etməklə yazılarınızın orijinallığını qoruyur. Yəni, tutalım ki, siz tələbələriniz bir iş veribdir sizə və deyirlər özüm işləmişəm və yaxud da siz harasa təqdim edirsiniz, ChatGPT-dən və s. istifadə etmişsiniz. Burada artıq bu süni intellekt yazısıdırmı, deyilmi deyə bu sistem sizdə onu yoxlayacaqdır. Burada da əgər mətnin müəyyən bir parçasını yoxlamaq istəyirsinizsə, bu hissəyə atırsınız. Əgər deyək ki, fail və s. yükləmək istəyirsə, faili bütöv yükləmək istəyirsə, digərlərindən istifadə edəcəksiniz. Sonra isə burada fail yükləndən sonra check for AI content demək, buradan bu düyməni sıxmaqla bu indi aktiv deyil, qeyri-aktivdir. Çünki biz mətn və s. yükləməmişik. Ona görə də burada aktivlik yoxdur. Misal üçün istəyirsiniz, gəlin burada da yoxlayaq. Bizim burada yəni limit qoyub artıq getməyəcək irəli. Yəni eyni mətni, Rustonun üstünlüyü ondadır ki, eyni bir mətni siz orada yoxlamağa çalışırsınızsa, o sizə onun həm plagiatlığını, həm süni intellekt məhsuludurmu, yoxsa öz insan beyninin məhsuludurmu onu yoxlayır. Sonra sizin səsinizi, ora göndərdiyinizi, mətninizi səsə çevirir, insan səsi ilə demək onu qeyd edir. Sonra burada nə edəcəkdir? Demək, Ruston tərəfindən parafraz edilmiş mətnlər. Parafraz ilə yazılarınızı demək, yaxşıdan əlaya doğru formalaşdırın. Məsələn, tutalım ki, kiminsə fikirlərinin üzərində biraz dəyişiklik falan məsələləri varsa, onu biraz da dərinləşdirmək istəyirsinizsə və yaxud da belə deyim də, bayaq ki, dediyinizi bir sual verdiniz, necə edək, yəni mətni. Həmin o mətnin, deyək ki, plagiat hissəsində bura ata bilərsiniz. Bu sistem özü də dəyişdirəcək onu sizin üçün. Bildiniz necə? Tutalım ki, deyək ki, bu hissə plagiatdır. Eyni fikirlərin üst-üstə düşməsi filan linkdən, filan səhifədən, filan ədəbiyyatdan götürülübdür. Həmin linkin həmin parçasını, demək ki, o plagiatdan artıq yoxlanıb çıxmış sənəddə qırmızılanmış hissələri, saralmış hissələri bura atmaqla, yəni bu hissədə onu çevirirsiniz. Yəni, bayaq dediyimiz o özünüz axtarmaq məsələsi deyil də, burada sistem özü onu artıq fərqli şəkildə təqdim edəcək. Yəni, eyni fikir olacaq fikrəm, amma sözü dəyişəcək. O harada gedir? Bu əyri oxlar ki, var, çevirməni bildirən fırlanma oxlarla bu hissədə. Bu hissədədir. Sonra demək, Ruston asistant olmalıdır bu da. Səhifə tərcümə olunur. Google-imizaya baxaq. Ruston AI tədqiqat köməkçisi, sətir və sətir təsdiqlənmiş akademik statlarla dəqiq tədqiqatlar əldə edin. Yenə də mövzunuzu daxil edirsiniz bura, yoxlamaya göndərirsiniz və burada artıq sizə bir növ elə bir ki, iki elm adamısınız, oturmuşsunuz qarşı-qarşıya, söhbət edəcəksiniz. Belə deyək də, asistan da artıq sizə müəyyən istiqamətlər də verəcək. Sonra bu hissədə artıq sizin digər süni intellekt alətləri ilə inteqrasiyanıza imkan yaradır və siz bununla bağlı inteqrasiya edə bilərsiniz ChatGPT-yə, DeepSpeak-ə, sonra Claude-ya, Gemini-yə, Grok-a və s. Bunların hər birisinə inteqrasiya edə bilərsiniz. Sonra bu hissədə səhv etmirəmsə, orfoqrafiya falan hissələridir. Demək, sözlər, cümlələr, personajlar, səhifələr və s. bizə onların sözün və s. işarələrin sayını qeyd edəcəkdir. Bu tam ekran rejiminə keçməkdir.
Deyəsən orfoqrafiya ilə bağlıdır bu hissə. Səhv etmirəmsə. Bura qrammatik yoxlamadır, amma bu təəssüf ki, bizdə xüsus qrammatik yoxlayıcı. Bilmirəm, Azərbaycan da məncə dəqiq yoxlamır, amma yenə də istəyirsiniz yoxlayaq. Demək, burada mətnimizi qeyd edə bilərik, birləşdirə bilərik. Bir dəqiqə. Mətninizi əlavə edin, Juston hər hansısa bir problemi yoxlayacaq. Yəni, daxil edək. Demək, bizə nə deyir? Yaxşı görünür, qrammatik təkliflər, yəni səhvlər və s. yoxdur. Pulsuz versiyada yalnız ilk 400 söz üçün qrammatikanı yoxlayırıq. Mətnin dərsiz planlaşması vasitələr bölməsində ayın əsl əlamətləri göstərilir. Parafraz ayı insan tərəfindən yazılmış 33%. Demək, hətta bizə nə verdi? Bizə verdi ki, insan tərəfindən yazılmış mətn, yəni mətnin 33% insan tərəfindən yazılıb, burada qeyd olunan mətnin 59% ayının generasiyasıdır, yəni aydan götürülmüşdür və 8% də yenə ayının parafrazıdır. Gördüyümüz kimi burada sizin tələbələrinizin və ya digər kişilərin, mətnlərin, məqalələrin də yəni nə qədər real olduğu da bu hissədə də baxa bilərsiniz. Qrammatik yoxlama hissəsində və o hissə deyəcək. Amma qeyd olunan kimi burada cəmi 400 sözü yoxlaya biləcəksiniz, yəni. 400 sözdən o yana gedə bilməyəcəksiniz. Sonra bu birisi hissədə ən sonda isə sual, yəni bu sistemlə bağlı hər hansısa bir sualınız varsa, o zaman yəni bu sistemin yaradıcılarına və s. belə deyək də müraciət edəcəksə, bu quiz generatorudur. Bir dəqiqə bizə müraciət aşağıda olmalıdır. Burada isə demək, məzmunu verib, yəni quiz generator. Bu sistem özü sizə həmin mövzu ilə bağlı testlər yaradacaq. Burada da generate demək, quiz versəniz, yenə də artıq bunun quiz hissəsi gördüyümüz kimi pulludur. Demək 75%, 9.99 ilk ay üçün 9.99 $10 təklif edir. Növbəti aylar üçün artıq yəqin 40 olacaq. Çox populyar olan da birincisidir. Belə də qeyd etdiyim gibi sizə lazım olan zamanlarda istifadə edə bilərsiniz dediyim qaydalar altında, dediyim şərtlərlə. Bu da Juston. Səhv etmirəmsə, mən bunun adını atmamışam, elə mi WhatsApp-a? Bircə dəqiqə mən WhatsApp-a Justonu da yazım. Bəlkə istədiniz və istifadə etdiniz. Justonu da əlavə etdim ora. Demək, bu Justonla və yaxud tekstru ilə bağlı, bunlarla bağlı hər hansısa bir sualınız varmı? Elitlə bağlı. Çox sağ olun, Aygün xanım. Nə sualınız var? Mən şəxsən verdim sualımı cavabını. Tamam, digər yoldaşların sualı varmı? Yəni, bilmək istədiniz, əlavə bir şeylər var bunlarla bağlı. Yoxdursa o zaman keçək növbəti. Demək, növbəti nəyə baxaq? Eləkdə dedik, connected papers. Buna da baxaq birlikdə. Bunları bağlayaq. Özü yazan kimi artıq gəldi. Connected papers.
Demək, bu nədir? Səhv etmirəmsə, burada bizə daha çox imkanlar verir. Çünki o qədər süni intellekt alətləri var ki, bəzən mən belə unuduram funksiyaları, amma bu bizə nə verəcəkdir? Bu bizə elmi məqalələr, yəni dünyada bu sistemlə, yəni bu sizin araşdırmaq istədiyiniz məqamla, məzmunla, mövzu ilə bağlı bütün dünyaya bir növ çıxış, yəni bütün dünyada olan bu istiqamətdə olan bütün məqalələrə, elmi məqalələrə çıxış məsələsi var burada. Demək, burada nə var? Ekran tərcümə edək. Demək, изучите наши статьи в виде vizual qrafika. Vizual qrafik şəklində elmi statiyaları, elmi məqalələri öyrənin, baxın, oxuyun. Demək, burada açar sözləri yaza bilirsiniz və yaxud da məqalənin adını yaza bilərsiniz, hər hansısa bir ipuçları və s. yaza bilərsiniz ki, burada qeyd etdikdən sonra demək, prойдите qrafik, bu isteyə keçid ala bilirsiniz. Və burada nələr edə bilərsiniz? Connected Papers vasitəsilə o qeyd olunur. Получу наглядное представление новой академической области. Yaxşı, biz mən bunu Azərbaycan dilinə tərcümə edim, amma sistemlə işləyəndə rus dilinə keçək ki, simgələri bəzən düzgün tərcümə etmir Azərbaycan dilində alırlar. Demək, nə üçün istifadə edə bilərik? Tipik bir məqalə daxil edin və biz sizə bu sahədəki oxşar məqalələrin qrafikini quracaq. Tapdığınız maraqlı məqalələr üçün daha çox qrafik araşdırın və qurun. Tezliklə maraqlandığınız sahənin trendləri, populyar əsərləri, dinamikası haqqında real vizual bir anlayışa sahib olacaqsınız. Yəni, elmi araşdırma edən şəxs üçün məqalə yazan, kitab yazan, istənilən fərqi yoxdur. Hansı sahə olsun, təhsil olsun, iqtisadiyyat olsun, səhiyyə olsun. Yəni, burada minlərlə, milyonlarla məqalə var ki, rahatlıqla onlardan istifadə edə bilərsiniz. Və burada da qeyd olunub işləmə qaydası və s. Burada demək, bu səhifə ilə bağlı olan demək, fikirlər öz əksini tapır. Yəni, hələ ki, bəyənməyənlər yoxdur, bildiyim qədər. Yəni, aşağıda qeyd olunanlar demək, açıblar, fikir bildirənlərdir, istifadə edib, yəni faydasını, xeyrini görənlərdir. Gəlin, bayaq ki, məqamı indi biz burada axtarışa verək. Məktəbə qədər nə idi o? Məktəbə qədər nə idi? Hansı müəllimə idi o deyə? Müsalə müəllimə idi. Bir dənə bayaq deyən müəllimə kim idi? Zəhmət olmasa desin təkrar. Deyəsən, belə ki, məktəbə qədər təhsil sahəsində inklüzivliyin pedaqoji əsasları, nəsə belə bir şey. Yeri gəlmişkən, siz daha güclü, daha super bir nəticə istəyirsinizsə, siz axtarışı ingilis dilində verin. Aldığınız məlumatı sonra translate edərsiniz, yəni tərcümə edərsiniz. O zaman sizə daha mükəmməl nəticələr çıxarıb verəcəkdir. Amma yine də Azərbaycan dilində belə bizə müəyyən məlumatları göstərəcək. Baxın. Demək, Naxçıvan Muxtar Respublikası Dövlət Gənclik Siyasətinin əsasları 2018. Bir də bunun bir özəlliyi var müəllimlər. Bu məqamı mütləq qeyd edim. Mən bu sizə lap keçmişdən qalanlar deyil, çalışır ki, sizin verdiyiniz nəticə ilə əlaqəli ən son nəşrləri, ən son yenilikləri versin. Siz bir də axtarana qədər, nə edənə qədər, misal üçün, tam ki, bundan faydalanmışsınızsa, bəzən ədəbiyyatları elmi əsərlərdə qeyd etməkdə də biz çətinlik çəkirik. Artıq bu sizə ədəbiyyat neçənci ildə nəşr olunubdur, ədəbiyyatın adı, sonra yazanlar kimdir? Baxın, Flora Ələsgərova, Cavadxan Qasımov. Burada eyni zamanda qeydiyyatdan keçə bilərsiniz, öz səhifənizdə yadda saxlaya bilərsiniz, sizin üçün maraqlıdırsa bu. Və daha çox göstərdə baxaq. Demək, burada da qeyd olunubdur nələrsə, amma yerdə deyirəm, ingilisində versəydik biz onu daha güclü nəticələr edə bilərdik.
Gəlin indi eyni belə deyək də axtarışı ingilis dilində verək. İndi keçək Google Translate-ə. İndi gəlin bunu ingilis dilində götürək və yerləşdirək bura. Bayaq bizə bir sənəd vermişdi. Görək indi neçə dənə sənəd verir. Demək, neçə dənə verib? Say aşağı olacaq. 7 dənə nəticə. Baxın. Eyni fikri tutalım ki, ingilis dilində yazıb verdik, 7 nəticə verdi. Mən istəyirəm bununla əlaqəli rus ədəbiyyatlarında araşdırın. O zaman rus dilində yazacaqsınız. Rus dilində də sizə müəyyən ədəbiyyatlar verəcəkdir. Və ədəbiyyat sizin üçün gərəklidir, gərəkli deyil məsələsində də hər ədəbiyyatdan müəyyən qədər burada göstərilər verir. Amma bunun ödənişli məsələsi bilmirəm, varmı, yoxmu? Hə, biz daxil olma məsələsinə gəlin keçək, daxil olmayla da yoxlayaq bunu. Qeydiyyatla da yoxlayaq. Vayın qrafikləri. Qeydiyyatdan keçək. İndi qeydiyyatla daxil oldu. Görək daha çox göstərdə bizə nə verir. Baxın, artıq mən qeydiyyatla daxil olduğuma görə görürsünüz, bütün analizləri verdi mənə. Və burada yeni versiya hazırdır. Yazmışdı bu qrafik köynəlib, indi yeni versiya hazırdır. Anında görün öz-özünə yenilədi. Burada demək, burada bu hissədə qeyd olunanlar, əgər sizin üçün uyğundursa, sizin yerzində doğumluq mədəniyyəti, antologiya, Singapurda, böyük nəsə istiqamətləri, başqa bir şey verib. Biz buradan axtarışımıza qoyaq verib. Burada da premium məsələsi var. 77% qrafik qurur hazırda və premium olanda 100% qurur. Məktəbə qədər təhsildə inklüziv təhsilin çətinlikləri, neyrofizioloji xüsusiyyətlər, 4 dənə müəllif, ikisinin adı var, plusda 4 dənə müəllif. 6 müəllifdir bu kitabda. 2025-ci ilin ədəbiyyatıdır, ən yenidir. Brian Bott, Resic'in Artificial Nevrolojik geniş tədqiqatlar. Demək, bu tərəfdə daxil olduqca, misal üçün, mən bunun üzərinə gələndikdə artıq sağ tərəfdə xüsusi təhsil müəllimlərinin təcrübələri, üzləşdikləri çətinliklər və həll təklifləri 2024-cü ilin ədəbiyyatında gördüyümüz kimi son illərin nəşrlərini bizə təqdim edir və burada qeydlər olunur. Açılış yeri, yəni bu hissələrdən daxil olmaqla, indi bilmirəm, indirmə sizdən pul istəyəcək yoxsa yox, onu bir yoxlamaq lazımdır. Demək, əlavə mənbə əlavə etmək və s. məsələləri, qrafikləri götürə bilərsiniz, işinizə yerləşdirə bilərsiniz. Onsuz indi süni intellekt tələb də artıq prezidentin də fərmanı və çıxışını eşitdiniz. Və siz fikrinizi əsaslandırmaq üçün, yəni hətta indi birazdan nə baş verəcək, birazdan sizdən ədəbiyyatların təkcə siyasını deyil, yəni məhz
araşdırmanı hansı süni intellekt alətində aparırsınız, yaxud internetdə hansı sistemdən götürmüsünüz, bunu dəlil sübutu yetirmək üçün yəni Connected Paper sizin üçün ən mükəmməl alət ola bilər. Burada da gördüyünüz kimi artıq digərinə keçəndə sağ tərəfdə həmin mətin gəlir. Norveçdə erkən uşaqlıq təhsili və qayğısında xüsusi qayğıya ehtiyacı olanlar. İndi tərcümədə biraz fərqlilik ola bilər, yanlışlar ola bilər. Yəni qeyd etdiyim kimi biz bunu yəni ingilis dilində çevirə bilərik, daha belə deyək də rahat şəkildə götürə bilərik. Norveç mərkəzli uşaq bağçasında əlavə dəstək almaq, uşaqların dilini və sosial nə demək, adını tam görə bilmirəm, nöqtələrlə qeyd olunur, amma burada tam adı gələcək artıq. Uşaqların dilinin və sosial emosional inkişafının rolu 2018-ci il. Aydın xanım, bu ChatGPT var, oradan ədəbiyyat siyasini səhv verir. Harada? O ChatGPT-dir, nədir orada? Bu indi mənim ekranı nümayiş etdirdiyim Yox, sizdəki yox. Bunu görürəm ki, bu yaxşıdır. Ancaq orada tələbələrdə bir də görürsünüz, istifadə edirlər. Görürsünüz, hamısı səhvdir. Məsələn, biz tanıyırıq da pedaqoqları. Deyirik, belə adlı pedaqoq yoxdur. ChatGPT biraz illüzionistdir. İllüziyalar qurur. Bəzən olur ki, misal üçün, belə deyək ki, hüquq mühafizə orqanlarına təlimlər keçirik və orada deyək ki, hüquq mühafizə orqanlarında işləyən şəxslər üçün keçilən süni intellekt təlimlərində baxırsan ki, sən ona nəyisə sual verirsən, tutan ki, bir case situasiyanı atırsan ora, deyirsən bunu təhlillə və qanunla əsaslandır. Bir də görsən, özündən bir olmayan bir maddə kəşf edir. Nə konstitusiyada yoxdur, nə cinayət məcəlləsində yoxdur, heç bir yerdə yoxdur və özündən qanun kəşf edir. Yəni, belə bir şeyləri var onun. Və onu özəlləşdirmək üçün, səhv etmirəsə mən keçəndə və sizə dedim, ona sizə tam özəl olaraq özəlləşdirmək üçün, özünüzü önkləşdirmək üçün nə etmək lazımdır? Onu demişdim sizə, səhv etmirəmsə, yoxsa deməmişdim? Personalizasiyadan, yəni xüsusi, o deyirlər, filan kəs xüsusi persona filan məsələsi, yəni xüsusiləşdirirsiniz. Öz e-mailinizlə daxil olduğu ChatGPT-niz sizə xidmət edir. Aydındır mı? Yəni, belə deyək, düşünün ki, mənim telefonumda yüklənib, o hələ mənə şərafət deyə müraciət edir. Çünki sizin e-mailiniz açıqdır və e-mailinizdə şərafət orada olduğuna görə oradan tutur adınızı və deyir. Misal üçün, məndə burada profildə bəli, Aygündür və oradan baxır ki, həmən Aygünəm də, oradan müəyyən edir. Ancaq bəzi şeyləri, çünki tələbələr istifadə edir, deyirəm ki, diqqətli olun, sual verin, cavablandıraq ki, bu düzdür. Kitabı, mənə zəng vururlar ki, sizin bu adlı kitabınız var, deyirəm, yox. Bəli, belə bir şeylər olacaq, belə bir şeylər eləyir o öz-özünə, qeyd etdiyim kimi, yəni, eləyir belə bir şeylər təəssüf ki. Amma bu sistem, misal üçün, Connected Papers, belə bir şey yoxdur bunun. Konkret bunun linkləri var, konkret bunun istinad nümunələri var və həmin kitabın özündə araşdırmaya verə bilərsiniz və həmin kitabı real olaraq da, yəni, tam olaraq görə bilərsiniz. Aygün xanım, mən orada axtarış edə bilmədim. Nə inirəm, çıxmır heç nə. Nə yazmışsınız orada? Ümumiyyətlə, nəsə bir mövzu yazıram, amma çıxmır. Nə dildə, hansı dildə? Azərbaycan dilində. İngiliscə də yazdım, çıxmadı. Ekranı paylaşa bilirsiniz. Bir dənə baxaq birlikdə sizin burada yanaşma problemi nədədir? Paylaşa bilirsiniz ekranı? İndi sizlə? Bəli. Nə paylaşım onu? Bu bir dənə baxın. Kompüterdəsiz, telefonda? Kompüterdəyəm. Tamam, çox gözəl. İndi sizdə orada, baxın, məndə bu üzü yuxarı ox var, burada görürsünüz, kameranın sağında. Mən bilirəm, şeir eləmək bilirəm. Ay, sağ olun, ekranınızı indi paylaşın. Mən şeyəni dayandırdım. İndi təqdim edim var burada. Hə, indi vurun onu, açılacaq ekranda, siz orada o bütöv yuxarıda sol küçdə gələnin üzərində bir dənə vurun. Seçilən kimi aşağıda düymə aktivləşəcək. Vurun üzərinə paylaşılacaq. Vurdum onu mən. Bunu vurdum əslində. İndi açılmalıydı. Onu vuranda şeir olur da. Telefonla çəkib ata bilirsiniz. Telefonla çəkin, atın. Mən bir dənə belə baxın. Ümumiyyətlə, ekranım dondu. Kompüterin ekranı dondu. Ekran dondu. Başa işləmə. Səsiniz normal gəlir. Səs gəlir, amma ümumiyyətlə işin eləyəm. İndi oldu paylaşım.
Hə, bir də mən hansı iştirakçıya kimə mən o şəxsiyə yazanda söz vermişdim ona nəyisə, misal üçün izah etməyimi ya nəsə. Burada onu da deyər zəhmət olmasa. Mən istiqamətləri də burada verərəm. O paylaşmaq üçün tab vərəqi seçin, onu vurun, Hakim müəllim. Yuxarıda elə solda, yuxarıda olan birincini vurun. Microsoft Edge tab vərəqi. Yox, baxın. Sizdə oxu vurdunuz. Oxu vuranda birincidə vkladka Chrome var, ikincidə Akno var, üçüncüdə VES ekran var. VES ekran düyməsini vurursunuz, görəcəksiniz orada bizim ekran göründü. Sonra da həmin o ekranı vurun. Açıldı. Ay, sağ ol. Baxın, tutaq ki, bir dənə bu sözü yazdım. İndi gözləyin, bizdə hələ paylaşım görünmür. Görsənmir, amma məndə görsənir ki, orada paylaşılır. Hə, sizdə, məndə kimdəsə görsənir, müəllimədəki paylaşım. Tamam, biraz yəqin internetdə sizdə yükləmə falan məsələsidir. Hə, ola bilər. Yəqin indi açılar. İndi tam görsən, bəlkə təkrar bir deyil, görüntüdən çıxın. Məndə görsənir, sizin ekranı. O zaman paylaşımdan çıxıb bir də təkrar paylaşım bizdə də görünəcək, yəqin ki. Çıxım onda buradan. Yox, buradan deyil, paylaşımı dayandırın, bir də təzdən paylaşın. Tamam. Çıxdım. Təkrar eyni addımlarla paylaşın. Ən sonuncunu seçin. İndi görün necədir? Yenə olmadı. Görmürəm mən, heç nə yox. Amma məndə açıldı, sizin ekran açılır. Mənim ekranım görsənir orada falan. Nəysə, ola bilər məndə internet zəifdir. Bəlkə də onunla bağlıdır. Ola bilər. Adətən internet zəif olanda yükləmə... Bəli, hə. Mən çünki girmişəm ora, amma məsələn, o birdə siz necə elədiniz, mən də addım edə bildim. Bunda heç nə edə bilmədim. Açmışam ha, Connected Papers-ı açmışam. Eyni səhifədir. Ya bir dənə orada odur da, başlıq elə yazılan. Başqa şeylər çıxır çünki. Belə sxem məsələsi var idi orada. Sxem başında işarə kimi çıxırdı, bəli. Logosuna baxın. Logosu şaxələndirmə tiplidir. Qırmızı, mavi dairələr, yumru mavi dairələr. Eynən sizin ekrandır. Tamam. Eynən sizin ekrandır olmağına. Bircə dəqiqə mən ekranı paylaşım. Sizin şeirinizin də dayanıb, hə? Hə, indi mən bircə dəqiqə ekranı təkrar paylaşıram. Demək, bu hissəyə gəlmişsiniz. Bax, bu hissədəsiz, yoxsa bundan sonra... Bu hissə var, bəli. Bu hissədə, bax, bu hissədə, bax, burada. Search by Caseword paper title, yəni axtardığınız mövzu, məzmun və titullar. Bəli, mən oraya yazdım da. Nə yazmısınız məsələn ora? Məsələn, tutaq ki, əmək tərbiyəsi ilə bağlı bir dənə mövzu yazdım ora. Məktəbə qədər yaşlı uşaqların. Tamam, siz mənə deyin, mənə də yoxlayın özümdə. Yaxşı, buyur bir dəqiqə. Bir də siz burada Gmail ilə daxil ol düyməsini vurmuşsunuz. Baxın, mənim profilim artıq burada açıqdır və mən daxil olmadayam. Mən Gmail ilə daxil olmuşam, bəli. Yox, yəni burada qeydiyyat məsələsi. O adını qeydiyyatdan seçdim də. Hə, tamam, gözəl. İndi siz deyin bir dənə yoxlayaq görək, orada nəyi düz eləmirik biz. Nə bilim, valla, nəyi düz eləmədim mən orada. İndi siz mənə deyin, həmin sözləri, kəlmələri mənə deyin, əməklə bağlı. Onu nə yazmışsınız, onu mənə deyin, mən burada yoxlayayım. Bu bir dənə düz baxım deyil. Məsələn, tutaq ki, məktəbə qədər yaşda uşaq əməyinin təşkili yolları. Sadə bir mövzudur. İndi mən Azərbaycan dilində yazdım hələ ki. Sonra bunu götürəcəm. Eyni zamanda tərcümə ilə də qeyd edəcəm. Belə çıxdı məndə də. Çünki o tapmadı. Azərbaycan dilində tapmadı. Mən ingilisə çevirdim, bunda da tapdım. Tamam, gəlin baxaq. Məktəbədə yaşlı uşaq əməyinin təşkili yolları. Bəlkə də o ilə başa düşür ki, biz az yaşlı uşağı əməyə təhrik etməyə çalışan işə. Ola bilər, uşaq sözünü gitmişidir burada. İndi gəlin biz bunu burada yerləşdirək və bu şəkildə yoxlamağa çalışaq. Yox, onda elə mən düz girmişəm. Çünki budur da, məndə də eyni. Tamam, gəlin birlikdə baxaq. Geri dönüş edək, təkrar yoxlayaq.
bizə nə deyir? Bir ona da baxaq. Məktəbədə yaşlı uşaq əməyinin təşkil yolları mövzusunda məqalə təklifləri göstərilir. Nəticə tapılmaz, zəhmət olsa fərqli bir sorğu sınayın. Sonra həmin rezultatı. Arxa plana çıxarmaq üçün kağıza klikləyərkən kontrol düyməsini basıb saxlayın. İndi edək. Olmadı. Gəlin bunu rus dilində də yazaq. Uşaq əməyinin bəlkə istismarı falan, amma yenə də onunla da bağlı məqalələr olmalıdır əslində. Onunla bağlı o qədər məqalə var ki. Hə, bəli, var. Amma çıxmır. Gəlin rus dilində yoxdur. Baxın, verdi. Rus dilində məqalələri verdi. Rus dilində verməmişdim mən. Rus dilində çıxdı, görürsünüz. Bayaq da dediyim kimi siz müxtəlif istiqamət. Hətta baxın, ingilis dilində də gəldi. Deməli, ən son illərdən tutmuş, Məndə alındı. Bəli. Show more vurduqda daha çoxunu göstər, o bizə daha çoxunu göstərir. Baxın, daha geniş şəkildə verir. Aytaç Əsilzadə, bütün var kitablar. Bəli, tapacaq. Azərbaycan dilində tapdı, verdi sizə. Bəli, məndə Azərbaycanca çıxdı. Aytaç Həcizadə. Showless vuranda daha az göstərəcəkdir. Digərini show more vuranda daha çox göstərəcəkdir. Ya kitablardır, ya məqalədir deyəsən bunlar hamısı. Aydın. Baxır, siz nə seçirsiniz? Yəni, həmçinin özü də verir. Məqalədir bu. Məqalədir. Hər şey tək məqalədir, o bildiyim qədər kitablarda verməlidir sizə. Onda siz orada kitab olduğunu yazırsınız da, PDF yazırsınız ya. Yox, mən heç nə yazmıram. Sadəcə mən axtarış yazıram, o özü mənə tapır, verir. Nə yaxşıdır, çox yaxşıdır valla. Çox şey. Mən girib kitabxanada oturmaya ehtiyac yox. Çox sağ olun. Burada da nədir? Burada semantik nəşriyyat səhifəsidir bu hissədə, bu kitab şəkli olanda. Burada publisher tag nəşriyyat, burada nəşriyyat səhifəsidir. Burada nədir? Özdə bir düymə var, basırsan onu, bütün mətn gəlir. Bəli. Semantik alim, semantik kitabxana. Bütün mətn gəlir. Bəli. Show more deyirsiniz. Bəli. Böyle gəldi hamısı. Məqalələr gəlib ancaq məndə. Demək, məqalənin artıq özünə keçdik, yəni səhifənin özünə keçdik və tam bizə bu hissəni verdi. Demək, bütün məqaləni verdi. Hətta bu məqalənin paralelində, baxın, metodiki rekomendasiya, potensial organizasiya, yəni digər oxşar məqalələr də altında var, gördüyünüz kimi. Altına da oxşar. Biz yalnız bir səhifəyə keçid etdik, oysa bizə bununla bağlı olan digər əlavə məqalələr də verdi. İndi biz geri qayıtsaq... Mən də aça bildim, Aygün xanım, açdım. Tamam. Bəzən yükləmədə çox olur. Sonra, demək, birinci kitab şəkli olanda bizi göndərəcək onun kitabxanasına, yerləşdiyi yerə. Evinizdə oturursunuz, bayaq həmkarımızın dediyi kimi çara getmədən online hissəyə keçid edirsiniz. Tam bütöv şəkildə bu mətni deyək görə bilirsiniz. Sonra burada nədir? Demək, humanitar pedaqoji universitet Vesnik hansı jurnaldandır, hardandır, burada qeyd olunubdur, annotasiyası verilibdir, material metod, rezultat, nəticə,
açar sözlər. Baxın, siz də elm işlərinizi belə yazırsınız əslində, düzdür? Baxın. Annotasiyası var. Ondan sonra demək, materiallar və tədqiqat metodları var. Nəticə var. Обсуждение, müzakirəsi var. Заключение, nəticəsi var. Ключевые слова, açar sözləri var. Основные положения. Məqalədir də. Bəli, bəli. Yəni başlanğıcda siz bunların hamısını mütləq şəkildə qoyursunuz. Və biblioteka, yəni istifadə olunan kitab siyahısı var. Siz əgər bundan, bu məqalədən istifadə edirsə, bu məqalədə də bu bibliografiyadan istifadə olduğuna görə siz baxın bunları belə götürə bilərsiniz. Bunları belə götürə bilərsiniz. Və yaxud da bunların özünə, burada bu ədəbiyyatlar, Google-dan götürürdük də. Bəli. Burada artıq belə deyim də, etibarlı mənbədir də. Bu tam bizi aparır Pedaqoji Universitetin səhifəsində olan, demək, belə deyim də, jurnalın özünə aparır bizi. Anladım da, siz demişsiniz, bu rəsmidir. Həmçinin burada nə var? Pakazat library. Yəni burada kitabxanada göstər var. Bir də pakazat polni tekst var. Bu bizə nəyi verdi? Bu bizə yalnız başlanğıc səhifəni verdi, girişi verdisə. İndi görə bizə nə qədər verir? Məncə tam teksti verməlidir bizə. Və çox gözəl, buradan siz PDF-i belə endirə bilirsiniz. Endirmə işarəsi də var. Əslində elə Google-dan da bunu 24 səhifəlik bir nəşrdir. Baxın, hər bir şey də var burada. Həmin bu mövzu ilə bağlı endirə bilərsiniz, tərcümə edə bilərsiniz. Yeri gəlmişkən ChatGPT bunu qəşəng tərcümə edə bilir. Eləcə də digər süni zəka alətləri bunu, süni intellekt alətləri bunu tərcümə edə bilər sizin üçün və siz də buradan istifadə edib faydalana bilərsiniz. Digər alətlərdə də bayaq nümayiş etdirdiyimdə mətni, məzmunu özünüz yükləşdirə bilərsiniz, məzmunu dəyişə bilərsiniz. Əgər biz çatsaq, amma məncə çatmayacaq o proqramla. İnşallah növbəti görüşlərimizdə onları da edərik. Yaxın gələcəkdə azad eləmək yaxşıdır. Birdən-birə bəli, bir neçə alət olanda sizin də unuda bilərsiniz, yadınızdan çıxa bilər. Bir də Aygün xanım, üzr istəyirəm. Deməli, mənə məktub gəlmişdi. Mən də ingilis dilindədir, başa düşmürdüm. Götürdüm onu, kopyavet elədim, o ChatGPT-yə göndərdim. Siz görürsünüz onu nə gözəl o tərcümə də elədi. Mənə məsləhət gördü ki, yox, bunun filan yerini də deyir, göndər mənə. Onu da göndərdim. Dedi ki, bu yanlışdır, bu yalandır. Yəni, məni monoqrafiya yazmağa dəvət edirdilər ki, birlikdə monoqrafiya xaricdə. O dedi ki, bu yalancı bir saytdır. O özü mənə belə dedi. Dedi ki, bunu dəqiqləşdirmək lazımdır. Bu deyir, yəni yalandır. Belə, yəni nəşriyyat yoxdur. Belə mənə bilim nə yoxdur. Elə belə dəqiq məlumat verir adama. Doğru. Bir barədən yaxşıdır da. Amma yenə də çox diqqətli olmaq lazımdır. Çünki artıq bilirik də hansı əsrdə yaşayırıq. Ona görə çox diqqətli olmanızı tövsiyə edirəm. Yəni, harada qeydiyyatdan keçirdiyimizə də diqqət etməli. Sınanılmış süni intellekt alətlərində qeydiyyatdan keçin. Yəni, necə deyim? Bunun xeyri qədər də yəni mənada təhlükələri də var. Ona görə baxın da, lazım olmayan informasiyaları orada yerləşdirməyin. Yeri gəlmişkən, misal üçün, tutalım ki, siz burada həmçinin bizə nə verir? Bu nəşr sahibi ilə danışa bilərsiniz. Deyək ki, siz xarici ədəbiyyatlarda da bu sizdə tələbdir də tutan bir beynəlxalq jurnalda və yaxud da xarici ədəbiyyatlarda, elmi nəşrlərdə də məqalələriniz çıxmalıdır, eləmi? Baxın, Южно-Уральский государственный гуманитар-педагогический universitet. Müraciət edə bilərsiniz bura. Deyirsiniz ki, mən sizin bu besnikdə, bu jurnalda istəyirəm mənim də məqaləm çıxsın. Bu çox cüzi, belə deyim də, çox belə sadə bir pullar ödəməklə siz orada nəşriyyatınızı edə bilərsiniz. Hətta onların əksəriyyəti öz həmkarları olaraq, misal üçün, tutalım, deyirsiniz ki, mən də Pedaqoji Universitetdənəm. Bəzən olur ki, onlar tamamilə pulsuz da onu edirlər. Çünki onlar daha zəngin bir şey, deyək ki, yaratmağa çalışırlar. O zaman siz burada müraciət edə bilərsiniz. Müraciət üçün burada da baxın. Elektron ünvanları var. Demək. Bəli. Burada belə deyim də, bu
məqaləni yazanlarla əməkdaşlıq edə bilərsiniz. Misal üçün, tutalım deyirsiniz ki, mən xarici bir bu sahədə çalışan digər xarici bir həmkarımla bir mövzu istəyirəm üzərində işləyəm. İkimiz birlikdə elmi bir əsər yaradaq, bir məqalə yaradaq. Butenko ilə danışırsınız, Lungu ilə danışırsınız, misal üçün deyirəm. Burada həmin şəxsin məqam avtora məlumat var. Yox, əgər demək, nəşrinizi burada, bu jurnalda çıxmasını istəyirsinizsə, o zaman bura yaza bilərsiniz, yəni jurnala yaza bilərsiniz. Jurnal haqqında məlumatlar var, demək, avtorlar var, politika jurnalı var, sonra arxivləşmiş nömrələri var və həmçinin istəsəniz onlar sizə demək, poçt vasitəsilə və yaxud da bu Temudan, Trend yoldan gələnləri qeyb götürdüyümüz yer nədir? Bir anlıq unutdum. Hardan götürüyorlar? Kargolar. Kargolar vasitəsilə də onlar jurnalı real olanda sizə göndərə bilər. Yəni, bunlar da mümkündür. Yəni, hər şeyi edə bilərsiniz. Evin içərisində otura özünüz hər şeyi edə Yəni, bilərsiniz. onlara inanmaq olar. Onu demək istəyirsiniz. İnanmaq olar mı? Yəni, siz pedaqoqsuz, pedaqoji universitetin müəllimisiniz. Yəni, oradan sizə bu deyək ki, bu Butenko müraciət elədi. Siz də deyək, orada bu məsələlərə baxan birisiniz. Siz onu aldadarsınız. Mənə sizə qədər müraciətlər olur, e-maildə. Yox, O qədər müraciət olur. bizə müraciət olunanlar biraz şübhəli ola bilər. Bəli, bəli. Biz özümüz müraciət etməmiz daha məqsəd uyğundur. Misal üçün deyirəm. Yəni, saat neçədir? Bugünlük istəyirsiniz bu qədər də dayanaq. Bəli, Çox sağ olun, Aygün xanım. Siz sağ olun. Çox verimli oldu, çünki demiş, maraqlı oldu. Çox sağ olun. Buyurun. Ümidvaram ki, işinizə faydası toxunacaqdır və öz elmi işlərinizi zənginləşdirməyə də yardımcı olacaq. Növbəti görüşdə də mən bir balaca bundan yarım qalan digər alətlərlə sizi tanış etməyə çalışacağım və yaxud da kim imkanı varsa mən adlarını atdığım, demək biz hansılara baxmadıq orada. Bir dəqiqə mən sizə göndərdiyimə baxın. Əlavə Justonu da dedim sizə. Bu Connected Paper, bunu dedik. Justonu dedik. Elektro ödənişlidir, onu keçərsiniz. O heç. Sonra, Perplexity-yə baxarsınız. Baxdığınız olsa. Bir də Notebook AI-ya baxarsınız. Demək, axtarış yerində yazacaqsınız. Belə. Tez bir anlıq üzərinə gəlin, keçək. Xanım da yorulmuşuq. Onlar qalsın, onu gələn səfər sizlə bir yerdə baxaq. Səhifəni sadəcə göstərmək istəyirəm. Tamam, olsun, olar. Bir yerdə baxarıq. Olar. İnşallah. Suallarımızı da verərik. Daha asan olur sizin. Bəli, bir araşdırma edərsiniz, baxarsınız, sizi maraqlandıran hissələr falan varsa, nə isə alınmırsa, o anda alınmayan ekran şəkillərini çəkərsiniz, saxlayırsınız və burada mənə suallarınızı yönəldirsiniz. Buyurun. Bir də hörmətli həmkarlar, mən təşəkkür edirəm iştirakınız üçün, qatıldığınız üçün. Kimin nə sualı varsa, bir də biraz işin çoxluğundan, həm də digər problemlərin çoxluğundan ola bilər ki,